Salam, bugün sizlərə illərdir imzasını cibimizdə daşıdığımız Mərkəzi Bankın sədri Elman Rüstəmovdan bəhs edəcəyik. Yalandır, Elman Rüstəmov gəlsin, kömək eləsin bizə. Mən cənab prezidentə səslənirəm, bu dövlət təhlükəsizlik xidməti hardadır, korrupsiya idarəsi hardadır? Yəni, niyə gəlib bunlarla məşğul? 200 milyona yaxın pul yiyilir. Yəni, nəyə gözləyirlər ki, maraqlıdır? Yəni, 1000 manat cəmaat elə deyə rüşvət alanı götürüb asırlar ki, siz cinayət törətmiş. 200 milyon pul yiyilib burada, niyə cavab verən yox? Ötən gün televiziyaların birində çıxış edən Mərkəzi Bankın sədri Elman Rüstəmov manat sabitdir və devalvasiya olmayacaq deyə fikirlər səsləndirmişdi. Təbii ki, bu fikirlər də cəmiyyətdə bir mənalı şəkildə qarşılanmadı. Buna səbəb isə manatın ilk devalvasiyası vaxtı hələ 100 manatın 78 dollar olduğu dönəmlərdə Elman Rüstəmov manatın dəyərindən danışmışdı. Daha sonra isə devalvasiyanın mümkünsüz olacağını bildirmişdi. Bu müsahibənin ardınca Azərbaycan manatı ilk devalvasiyasını yaşadı. Manatın yaxın gələcəkdə manatı nə gözləyir? Mən artıq məncə bu suala cavab verdim. Cavab verdiniz. Ki, mən bunu suala artıq cavab verdim. Heç bir dramatik, heç bir xronik bir proses, yəni devalvasiya prosesi gözləmir. Manat möhkəm valyutadır. Və onun arxasında bugün Azərbaycan dövlətinin gücü, qüdrəti dayanır. Elman Rüstəmov və sədrlik etdiyi Mərkəzi Bank bir müddət əvvəl yeni binanın tikilişi və bu binaya xərclənəcək yarım milyardlıq vəsait ilə gündəmə gəlmişdi. O zamanlarda da Elman Rüstəmov çıxıb açıqlama vermişdi ki, bəs biz bu binanı öz pulumuza tikəcəyik, xalqın puluna yox. Burada isə müəmmalı bir məsələ bundan ibarət idi ki, görəsən Mərkəzi Bankdakı pullar xalqın deyilsə, bəs kimindir? İş həcmimizdə və işçilərimizin sayda əhəmiyyətli artdı. Biz faktik olaraq bu günləri 3 ünvanda yerləşirik. Bizim pul təsərrüfatımızın, xəzinəmizin böyük bir hissəsi Nərimanov rayonunda bir dalanda yerləşir. Mərkəzi Bankın xəzinəsinin böyük bir hissəsi Mərkəzi Bankdan bu günləri kənardadır. Bütövlüdə binanın tikilməyi ilə 4-5 il deməlidir. Bir də bu uzun bir də tikiləcək bu günlə. Bütövlüdə bizim indi olduğumuz bu binaları, bu ünvanları biz dövlətə qaytaracaq. Bu da çox əhəmiyyətli və qiymətli aktivlərdir. Əgər xalqın deyilsə, Elman Rüstəmov və onun ailəsinə məxsusdur yəqin ki. Belə olmasaydı, bu qədər vəsaitə, bu qədər əmlaka, mal-mülkə, oliqarx həyat tərzinə necə malik olacaqdı? Gəlin araşdırmamıza keçməmişdən öncə milyonları göyə sovrulan ölkəmin qazisinə də nəzər yetirək. Babalarım 8-də durur, 12-də yatır, yoxdurlar evdə. Anaları xəstə, böyük oğlum qan saçmazlığından əziyyətlər çəkibdir, büyün əziyyət çəkib bizdən ötürü. Mən nətər özümə bağlı indiyim, bizi deportasiyonun Ermənistana da, Sahil Babayev. Xahiş eləm, ay Sahil Babayev, nə varmışam mən sağ? Büyünləri bay özünüzə qarşıdın, utanın ölün yerə girin. Əlimizdə silah o akoplarda yatanda ardaydınız siz. İndi oldunuz nazir bu şıbalar. Keçək cənab sədir Elman Rüstəmovun ailə biznesi və bahalı həyat tərzinə səbəb olan milyonların haradan əldə edilməsi məsələsinə. Hər bir halda bu milyonları Rüstəmovun oğlu Elçin Rüstəmov qumar saytlarında jackpot udaraq qazanmayıb ki. Qumar demişkən, məsələnin üzərindən yan keçməmişdən öncə nəzərinizə çatdıraq ki, Elçin Rüstəmov tanınmış mərc saytlarında qeydiyyatdan keçən və burada küllü miqdarda pullar uduzan azərbaycanlılar sırasındadır. Müxtəlif saytlarda böyük məbləğlərdə pullar udan və uduzan, bir sözlə, bütün günü internet üzərindən qumar oynayan Elçin Rüstəmov adına rast gəlmək olar. Məbləğlərin də yetərincə yüksək olduğu rəqəmləri görürsünüz. İndi isə daha ətraflı. Gəlin görək, Elman Rüstəmov kimdir? Elman Rüstəmov 1952-ci ildə Cəbrayıl rayonunda anadanılıb. 1973-cü ildə Bünyəzadə adına Azərbaycan Xalq Təsərrüfatı İnstitutunu Xalq Təsərrüfatının Planlaşdırılması İxtisası üzrə fərqlənmə diplomu ilə bitirib. Müxtəlif vəzifələrdə çalışan Elman Rüstəmov 2010-cu ilin aprelindən Azərbaycan Respublikası Mərkəzi Bankın sədri vəzifəsini icra edir və Dünya Bankının Azərbaycan üzrə sədridir. Ailəlidir, 3 övladı var. Belə bir faktlar bizə məlum deyil. Bu işlərdə mən bir daha təkrar edirəm. Hüquq mühafizə orqanları çox ciddi
məşğul olurlar. Mən güman edirəm ki, siz yaxınlarda bu mübarizənin real nəticələrini görəcəksiniz. Beləliklə, baş bankirimizin çox böyük biznes imkanları var. Onlardan bizə məlum olan bir neçəsini sizlərə təqdim edək. Subaru avtomobil şirkətinin Azərbaycandakı nümayəndəliyi, Bakı Invest Holding investisiya şirkəti, Bakı Sığorta sığorta şirkəti, Səba Broiler şirkəti, Honda avtomobil şirkətinin Azərbaycandakı nümayəndəliyi, Mitsubishi avtomobil şirkətinin Azərbaycandakı nümayəndəliyi, Bakı Taksi avtomobil və daşıma şirkəti. Əziz dostlar, dindirsəz deyəcək ki, bunların hamısı yalandır. Necə deyərlər, yalancını ilə yuvasına qədər qovarlar. Biz də elə mətəmbəllik yollandıq həmin ünvanlara. Beləliklə, gördüyünüz bu Planet Şadlıq Sarayda Elman Rüstəmova məxsusdur. Hələ bu harasıdır. Elman Rüstəmovun tikinti bazarında da geniş biznesləri var. Xüsusən də Şüşəli bazar ətrafında tikilən korporativ evlər və Səudiyyə Ərəbistanının səfirliyinə kirayə verilmiş malikanənin, həmçinin də ətrafındakı villaların ona məxsus olduğu da bildirilir. Təəssüf ki, Azərbaycanda əmlakla bağlı sənəd bazarlarının qapalı olması biz jurnalistlərin bu sahədə geniş tədqiqat aparmasına şərait yaratmır. Biz də Kanal 13 olaraq araşdırmalarımızı əlimiz çatan öz imkanlarımız daxilində aparmaq qərarına gəldik. İndi isə sizləri çox maraqlı bir faktla tanış edək. Elman Rüstəmovun 3 övladı var. Günel, Elçin və Süsən. Hər 3 övladının adı Mərkəzi Seçki Komissiyasının seçici siyahısında yoxdur. Buna səbəb isə onun hər 3 övladının Azərbaycan vətəndaşı olmaması ilə bağlıdır. Böyük qız övladı Günel Rüstəmova, Melorasiya və Su Təsərrüfatı ASC-nin keçmiş rəhbəri Əhməd Əhmədzadənin oğlu Cuma Əhmədzadə ilə evlidir. Həyat yoldaşı Cuma Əhmədzadə ilə birlikdə Londonda yaşayan Günel Rüstəmova bir neçə şirkətin təsisçisi və direktorudur. Böyük Britaniyada olan şirkəti Günel xanımın ilə öz adı ilə bağlıdır, Günel Limited. Gənc ailənin Çexiyada olan şirkətləri isə Alpes Euro adlanır. Sən və övladların milyonlar içində kef edərkən sizlərə, elə bizlərə bir şey olmasın deyə torpaq qoruyan, o torpaqları işğaldan azad edən oğullar indi işsiz və çarəsiz qalıblar. Mən Abbas Ruslan Mətləboğlu, Cəlləbəd rayon Günəş kəndində anadan olmuşam. Qazıyam. Yəni, maraqlanan yoxdur da bizdən. Niyə maraqlanmadılar? Mən hara gedirəm, məni işə götürmürlər. Məni bu sənətinə işə götürmürlər. Amma mən bu sənətinə işə götürmürlər. Niyə götürmürlər? Gedib pisti eləmişim. Gedib pisti eləmişim, ona görə götürmürlər. Mən də ailəliyəm, mən anam pensiya alır, onun pensiyası gedir kreditə. Mən kredit götürüb, mən müalicə elətdirmək. Onun pensiyası getdi kreditə. Bir mənə də bir yerdən gəlir gəlsin, mən də bilim evimə mən də geyiləyirəm. Keçən il araşdırmacı jurnalist Cavanşir Həsənli Günel Rüstəmova və Cuma Əhmədzadənin bircə sahib olduqları şirkətlər, əmlaklar haqqında məlumat paylaşmışdı. Məlumatda deyilirdi ki, Günel Limited-dan başqa Cuma Əhmədzadənin Global Ltd şirkəti də olub. Bu şirkət 2012-ci ilin dekabrın 8-də lisensiya alaraq qeydiyyatdan keçib. Şirkət Əhmədzadəyə aid olan 32 Workshop Grovel London ünvanında fəaliyyət göstərib və brend malların satışı ilə məşğul olub. 2014-cü ilin martın 25-də qapadılıb.
ALPS Aero şirkəti 2007-ci ilin avqustunda Budejevs Regional Ədliyyə İdarəsində qeydiyyatdan keçib. İlk olaraq şirkət Budejevs Braska 2067-41 ünvanında qeydiyyata alınıb. 11 may 2010-cu ildə şirkət yeni ünvana köçüb. Budejevs Otakava 1 oktyabr 2012-ci ildə Cümə Əhmədzadə və Günir Rüstəmovaya məxsus Class 493-3 ünvanında fəaliyyətini davam etdirib. Şirkət ilk əvvəl iş və xidmətlər üzrə vasitəçilikdə məşğul olsa da, 2010-cu ildən ticarət və xidmət sıralarında da fəaliyyətini genişləndirib. Şirkətin təsisçi Elman Rüstəmovun qızı və kürəkəndi. Şirkətin idarə olunması 14 iyun 1972-ci il təvəllüdlü Elçin Kazımova həvalə edilib. O, Əhmədzadənin razılığı ilə şirkətləri təmsil edir və qərarlar verir. Beləliklə, iki oliqarx məmurun övladlarının izdivacı bu ailələrin imkanlarına imkan, pullarına isə pul qatıb. Araşdırmamız zamanı məlum oldu ki, 2013-cü ilin sonlarında Əhməd Əhmədzadənin oğlu və Elman Rüstəmovun qızı Çexiyada otel açmaq qərarına gəliblər. Onlar Çexiyanın Lipno gölü sahilini seçiblər və 2014-cü ildin mayında Cümə Əhmədzadə Çexiyanın Müdafiə Nazirliyi ilə bu ölkənin hərbi qüvvələrinə aid binanı almaq barədə müqavilə bağlayıblar. Müqaviləni Çexiyada Müdafiə Naziri adından cənab Lubosim Hajdukem imzalayıb. Müqaviləyə görə Çexiya Müdafiə Nazirliyi Lipno gölü sahilindəki istifadəyə yararsız binanı Cümə Əhmədzadəyə satıb. Cümə Əhmədzadənin Lipno ilə bağlı layihəsi 150 milyon kron və yaxud da təxminən 7 milyon dollar təşkil edir. Novi saytının 26 mart 2018-ci il tarixli məlumatına görə Cümə Əhmədzadənin aldığı bina ötən yüzyılın 80-ci illərində inşa edilib və Çexiya Müdafiə Nazirliyinin balansında olub. 2009-cu ildən yararsız obyekt kimi istifadəsiz qalıb. Cümə Əhmədzadəni oxucularına tanıdan saytın məlumatına görə o həm də İngiltərədə, Azərbaycanda da otellər şəbəkəsinin sahibidir. Əhmədzadənin Azərbaycandakı otelləri ilə bağlı məlumatlar yazıb, hətta onun Zaqatala'dakı otellərin açılışında Prezident İlham Əliyevin də iştirak etdiyini qeyd ediblər. Elman Rüstəmovun oğlu Elçin də bacısı kimi Böyük Britaniyada yaşayır. O, tanınmış nəsil olan Şəmsəddinskayalardan Mehriban Şəmsəddinskaya ilə evlidir. Mehriban Şəmsəddinskaya ixtisasca rəssamdır. Elçin Rüstəmovu araşdırmaq elə də çətin olmadı bizim üçün. Çünki Elçin Rüstəmov özünü Facebook hesabında ələ verib zaten. Onun paylaşımlarından bahalı maşınlara necə həvəs göstərdiyinin də şahidi olmaq olar. Qeyd etmək istəyərdik ki, Dubayda və Azərbaycanda olan maşınlarının markası da eynidir. Əslində biz Elçin Rüstəmovun da adına offshore bölgələrdə şirkətlər axtarırdıq. Amma Google-da axtarış zamanı yerli media Elçin Rüstəmovun dəbdəbəli həyata meyli, eş işrət məclisləri ilə ilgili bir xəbərə rastladıq. Xəbər diqqətimizə çəkdi. Bir tərəfdən də Avropada oturub lüksə meyilli olan məmur övladının nə işlə məşğul olması maraqlıdır, elə deyilmi? Bu yüzdən biz də məşhur poker saytlarında axtarışa başladıq və bu zamanda qarşılaşdığımız mənzərə bundan ibarət idi. Qeyd edək ki, Kanal 13 olaraq bir müddət öncə də Elman Rüstəmovun oğlu Elçinin qumar həvəskarı olduğu haqqında faktları sizlərə təqdim etmişdik. Bu da həmin faktların digər bir hissəsidir. Düzdür, saytlarda adı keçən və minlərlə dollar uduzmağı ilə diqqət çəkən bu şəxsin Elman Rüstəmovun oğlu Elçin Rüstəmov olmasını tam sübut edə bilməsək də, ad və soyad eyniliyi, Elman Rüstəmovun oğlunun Londonda yaşaması, qumar düşkünü olması ilə bağlı məlumatlar bu şəxsin ölkənin birinci baş bankirinin oğlu olduğunu deməyə əsas verir. Elman Rüstəmovun digər qızı isə Süsən Rüstəmova hələ tam yetkinlik yaşına çatmayıb deyə
onun haqqında mətbuatda, eləcə də bizdə əlavə bir məlumat yoxdur. Təkcə onun da Böyük Britaniyada yaşadığını və orada kollec təhsili aldığını bilirik. Qeyd edək ki, 2005-2011-ci illərdə Azərbaycan və Suriyanın mərkəzi banklarının rəhbərləri Elman Rüstəmov və Adıb Mayəli daxil olmaqla bu ölkələrin rəsmilərinə ümumilikdə 14 milyon avro məbləğində pul verilib. Konkret olaraq bu ölkələrin pul çapı üçün ödədikləri vəsaitin Suriyaya 14, Azərbaycana isə 20% qaytarılıb. Avstriya bu qalmaqalla əlaqədar 9 nəfəri məsuliyyətə cəlb edib. Verilən məlumatlara görə məhkəmə OEB şirkətinin 2008-ci ildən etibarən Azərbaycan və Suriya mərkəzi bankları ilə əməliyyatlarda bir epizod üzrə 530 min avro rüşvət ödədiyini artıq təsdiqləyib. Pullar Panamada qeydiyyatdan keçmiş Venkoy adlı offshore şirkətin hesablarına köçürülüb. Ancaq Elman Rüstəmov bu haqda indiyə qədər heç bir açıqlama verməyib. Kanal 10-ca danışan iqtisadçı ekspert Natiq Cəfərli Elman Rüstəmov məsələsindəki faktlara toxunub. Bir neçə il bundan öncə Viyana'da, Avstriyada Azərbaycan Mərkəzi Bankının adı keçən bir araşdırmanın yayılmasının şahidi olduq. Müxtəlif korrupsiya sxemləri haqqında məlumatlar paylaşılmışdı və bu korrupsiya sxemlərində Azərbaycan Mərkəzi Bankının rəhbəri Elman Rüstəmovun da adı keçirdi. Amma təəssüf ki, bu araşdırmaların son nəticəsini biz görmədik. Ən azından araşdırmalar gedən zaman Azərbaycan tərəfdən də ciddi bir açıqlamalar və izahat olmadı. Avstriya tərəfdən də bu araşdırmalar bir müddətdən sonra dayandırıldı. Və maraqlıdır ki, Avstriya kimi Avropa Birliyinin əsas ölkələrindən biri və kifayət qədər ənənələri olan bir ölkədə də bu araşdırmanın sona çatdırılması ilə bağlı hansısa bir addımlar atılmadı və bir müddətdən sonra araşdırmanın nəticələri ilə bağlı ictimaiyyətə məlumatların verilməsi də dayandırıldı. Amma bizi Azərbaycan olaraq bizi maraqlandıran məsələlərdən biri olmalıydı ki, Azərbaycanda da paralel olaraq buna bənzər bir araşdırma aparılmalı idi. Ən azından bir cinayət işi açılmalı idi, ən azından bir komissiya qurulmalı idi parlamentin tərkibində və yaxud daha ağır cinayətlərlə bağlı hüquq mühafizə orqanlarının tərkibində. Amma bunlar da baş vermədi və ümumiyyətlə bu hadisə demək olar ki, unuduldu və bu hadisə ilə bağlı hansısa bir ciddi addımların atıldığını görmədik. Və Avstriya tərəfdən də belə bir addımların olmaması ən azından düşündürücüdür ki, Avropa Birliyinin əsas ölkələrindən biri olan Avstriyada da əgər hansısa bir formada, hansısa bir üsullarla, hansısa bir təsir vasitələri ilə cinayət işlərini öz basdırmaq etmək mümkündürsə, deməli artıq burada da ciddi problemlər var. Və ola bilər ki, gələcəkdə Azərbaycana qarşı məhz bu tipli işlərin istifadə olunmasının da şahidi olaq. Ona görə Azərbaycan tərəfi də bununla bağlı müəyyən araşdırma aparmalı idi və çox qəribədir ki, bugünə qədər Elman Rüstəmov ümumiyyətlə bu məsələ ilə bağlı heç bir açıqlama verməyib, heç bir izah verməyib və Azərbaycan mətbuatı da, Avropa mətbuatında da bu məsələ demək olar ki, unudulub. Hörmətli izləyicilər, beləliklə, sizin pullarınızla özünə əməllicə həyat quran Elman Rüstəmov haqqında olan araşdırmamızın sonuna gəlib çatdıq. Bizi izləmək və videolarımızı paylaşmağı unutmayın ki, biz də növbəti buraxılışlarımızda sizlərin cibinə girənləri ilə sizlərə tanıtdıraq.